Prezident İlham Əliyevin sərəncamı ilə 2021-ci ilin əvvəlindən etibarən 44 günlük vətən müharibəsində şəhid olanların ailə üzvlərinin və müharibə əlillərinin mənzillə təmin olunmasına başlanıldı. Beləliklə, post-müharibə dövründə bu kateqoriyadan olan 5000 şəxs mənzillə təmin olundu. Artıq mövzumuzdan agahsız və obyektiv efirdədir. Mirkazım Kəlbəliyev Feyruzoğlu 44 günlük vətən müharibəsində şəhid olan hərbçilərimizdən biridir. Müharibədən 20 gün əvvəl müddətdən artıq hərbi qulluqçu kimi orda sıralarına qatılıb. Müharibə başlayanda isə bütün hərbi qulluqçular kimi o da döyüşə yollanıb. Suqovşanın azad olunması uğrunda gedən döyüşlərdə iştirak edən Mirkazım müharibənin ilk günü yaralanıb. Yaralı hərbçi yoldaşlarına yardım etmək istəyən zaman başından kaskasının düşməsi ilə düşmən snayperi onu nişan alaraq vurub. Həyat yoldaşı Xatimə Kəlbəliyeva deyir ki, Mirkazım şəhid olacağını bilir və hiss eləyirdi. Sonuncu telefon danışığında ailəsi ilə vidalaşaraq sağollaşıb. Bir gün qabaq zəng elədi mənə, biz Ağdamdaydıq uşaqlarla. Dedi, gedərsiz Bakıya, mamam gilə, ya da dayın gilə gedərsiz. Mən dedim, gedəcəm, mən hələ buradayım, belə falan. Dedi, yox, gedin mən deyirəm. Sonra dedi, bəs yuxuda atamı görmüşəm Xatimə, görəm ki, atası da rəhmətə getmişdi özündən qabaq. Dedi ki, atamı görmüşəm yuxuda, atamla halallaşıram. Mən bunu eşidəndən sonra çox pis oldum. Durdum atamla, anamla danışdım ki, bəs Mirkazım belə yuxuda görüb. Atam dedi, narahat olma, yaxşı olar belə. Uşaqlarla danışdı, uşaqlarla dedi, mən sizi çox istəyirəm, nə olur olsun, bilin ki, mən sizin yanınızdayam belə. Falan. Mən dedim, belə danışmadım, çünkü mən pis oluram axı. Sonra elə müharibə başladı, 3 gündür xəbər gəlmir. Ancaq deyirlər, ya şəhid olub, ya tapılmır da. Ondan sonra çox, yəni Allaha dedim ki, Allah sən özün keç günahımdan da, yəni dözə bilmirəm. Nədirsə, ya bunun ölüm xəbəri gəlsin, ya bir dənə onu bilirəm ki, istəmirdim gürov olsun, gürov düşməsin. Dedim, yəni hər şeylə qəbullanacağım da, tək bir dənə xəbəri gəlsin. Elə Allah haqqı namazın üstündə idim, namaz qılırdım. Bir də gördüm, qaynənəm zəng elədi ki, bəs 29-u. Zəng elədi ki, bəs gedirik morqa, Bərdədə morqdadır. Sən demə elə ilk gündən şəhid olub. Xatimə xanım Mirkazım Kəlbəliyevlə 2013-cü ildə ailə həyatı qurub. O vaxtdan kirayə mənzildə yaşayıblar. Mirkazım şəhid olduqdan sonra evinin olmaması səbəbindən dövlət tərəfindən həyat yoldaşına mənzil təqdim olunub. Hazırda iki qız övladı ilə birgə elə bu evdə yaşayır. Fatimənin 8 yaşı var, Banunun 6. Fatimə hədəf liseyində oxuyur, dövlət tərəfindən oxudulur. Banu da ora qəbul olub. Bu il inşallah o da birinci sinifə gedir. Böyəndə nə olmaq istəyirsiniz? Buna girdim hep. Ne vaxtdan bura köçmüşsünüz? Ne vaxtdan yaşayırsınız? Kimdən yaşayırsınız? Biz kirada olurduq. Anası gir müşviqabatda qalır. Biz ama yoldaşımla elə müşviqdə kirada olurduq. Bura üçüncü ilə keçib köçmüşük. Biz Fatimə onda birinci sinifə getməliydi. Mən yəni belə deyim, dövlət sağ olsun bizi ən irəli saldı ki, mən uşağın məktəbinə görə bir yer təyin. Çünki kiraya qalırdıq deyə. Bir yer olmalıydı ki, yəni uşağı mən hara qoyum məktəbə. Birinci sinifi burada yanımızda getdi məktəbə. İkinci sinifdən biz müraciət elədik. Dövlət özü istədi ki, yəni uşaqlar yaxşı məktəbdə oxusun. Üçüncü ildir burada yaşayırıq. Beçi yoldaşım bizə, yəni, belə deyim də, əziyyət verməyib. Həm heç Atamgildə, Atamgil həmişə bizim yəni dəstəyimiz olub. Mənim indi yoldaşım olmasa belə bizə dövlət elə ata-ana kimi baxır. Mən nə dana bilərəm heç vaxt. Hər bir işimizdə, hər bir şeyimizdə yanımızdadır dövlət. Növbəti ünvanımız Ramana qəsəbəsində şəhid ailələri və müharibə əlilləri üçün salınan yaşayış kompleksidir. 44 günlük vətən müharibəsi iştirakçısı 2-ci dərəcəli müharibə əlili Vüsal Abbasov da burada yaşayır. Vüsalın müharibədə iştirakı həqiqi hərbi xidmət dövrü ilə bağlıdır. Belə ki, müddətli həqiqi hərbi xidmət dövrünün bitməsinə 2 ay qalmış 44 günlük vətən müharibəsi başlayıb və o döyüşlərə qatılıb. Füzulidən döyüşlərə qatılan Vüsal daha sonra Cəbrayıl və Xocavəndin düşmən təmizlənməsi istiqamətində aparılan əməliyyatlarda iştirak edib. Düşmən hədəfinə tuş gəlməsi nəticəsində ağır kəllə beyin travması alıb, ənsə sümüyü sınıb. Aldığı travma səbəbindən epilepsiya xəstəliyinə tutulub, yəni beyindəki neyronların anidən və nəzarətsiz şəkildə boşalması nəticəsində qeyri-iradi qıcolmalar, tutmalar, duyğu və şüur dəyişiklikləri,
Günaşırı epileptik tutmaları nəticəsində daxil olduğu bütün iş yerlərindən ayrılmaq məcburiyyətində qalıb. Ona görə də hazırda heç yerdə çalışmır. Bundan əvvəl mən 2 saylı dost xidmətində, dost agentliyində xidmət göstərmişəm. Sumqayı çay məhkəməsində xidmət göstərmişəm. Orada da mütəmadi tutmalarım olduğuna görə sonradan vəzifəmdən istifamı istəmişəm. Müalicə alıram hal-hazırda da. Müalicələrə sağ olsun dövlət kömək eləyir. Bir neçə dərman preparatlarına elə dövlət fonunda təsis olunub mənə. Elə onlardan istifadə edirəm hal-hazırda da. Misal qeyd elədiniz ki, tez-tez epileptik tutmalar sizdə baş verir. Bəs onda yəqin ki, yanınızda kimsə olmalıdır. Təkmi yaşayırsınız? Yox, ailəliyəm əslində hal-hazırda. Yəni ki, tək yaşamırsınız da, ailənizlə birgə yaşayırsınız, ailə həyatı qurmuşsunuz. Nə zaman qurmuşsunuz? Müharibədən əvvəl idi, yoxsa müharibədən qayıtdıqdan sonra? Yox, müharibədən sonra sözüncə ikinci ay, evliliyimin ikinci ayı. İkinci ay, lap yaxşı təbrik edirik. Nə vaxtdan gəlmişsiniz bəs burada? Bundan əvvəl harada yaşayırdınız? Necə oldu gəldiniz bu evdə yaşamaq? Anaca Xəzər Məlikin qəsəbəsində öz baba torpağımız var idi, orada yaşayırdıq. Ailəmlə, valideynlərlə bir yerdə orada yaşayırdıq. Sonradan mən 50-yim təyin olunandan sonra evlə bağlı rayon icra hakimiyyətinə müraciət elədim, növbəyə alındım. Növbəyə alınandan sonra da heç uzun bir müddət keçmədi. Belə deyim ki, təxminən 2 ay keçdi də ən uzağı. Sosial xidmətlər agentliyi də gəldi, evimizə baxış keçirdi, digər tədbirlər həyata keçirildi. Və 2 aydan sonra da artıq mənzillə təmin olundum, dövlət tərəfindən təminatsız. Elə o vaxtdan burada yaşayırsınız? 3 ildir. Bəhruz Məmmədzadə də 3-cü dərəcəli müharibəlilidir. Ordudan tərxis olunsa da döyüş yoldaşlarının, şəhid olanların ailə üzvlərinin problemlərini dinləyərək xidmətini davam etdirir. O, hazırda xüsusi təyinatlıların qaziləri, şəhid ailələri və veteranları İctimai Birliyinin sədr vəzifəsində çalışır. 44 günlük vətən müharibəsindən sonra belə bir ortam yarandı. Biz bu qazilərimizlə bir araya gəldik. Biz müalicə alıb sağalandan sonra bir araya gəldik. Şəhid ailələrimizi, şəhidlərimizi ziyarət edib. Belə bir qərara gəldik ki, belə bir ictimai birliyin olması artıq lazımdır. Biz eyni zamanda bu təşkilata xüsusi təyinatlıların Azərbaycanda bütün xüsusi təyinatlıların, qazi, veteranları, şəhid ailələri bizim ictimai birlik üçün qapılar açıqdır, hər biri üzv ola bilər. Fəaliyyət istiqamətimiz də eyni zamanda fərq qoymadan 1-ci Qarabağ, 2-ci Qarabağ, Azərbaycan ərazi bütövlüyündə bütün şəhidlərimizin və qazilərimizin onlara dəstək olma, onların problemlərini maraqlanma istiqamətimiz bu sahədir. Mən şəhid ailələrindən demək istəyirəm, mən çox şəhid ailələrinə gedirik, rayonlarda da olsun. İndi ara sıra vaxt elədicə, ardıcılıqla ziyarət edirik. Mənə indiyənə qədər bir şəhid ailəsi sosial təminatla bağlı heç bir şikayət olunmadı. Hamısı dövlətimizdən razılığını bildirdi, lazımı qədər vəsait, lazımı qədər sosial təminat var. Yeganə istədikləri şey oldu ki, yəni bizi yaddan çıxartmayın. Mənəvi dəstəyə ehtiyacları var. Biz də öz borcumuzdur ki, yəni ki, biz şəhid ailələrimizi daim olaraq ziyarət eləyək, tədbirlərində iştirak eləyək, fiziki olaraq nəyə çatdıra biliriksə, maksimum dərəcə bunu eləməyə çalışırıq. Çünki indiyənə qədər gəlirəm, bir çox yüzlərlə bizim şəhid ailələrimiz var, hər birinin qapısında olmuşuq. Mali ilə bağlı çətinlikdən bir şikayət eləyən görmədim. Hamısı ki, hər şeyimiz var, bizə heç nəyə ehtiyac yoxdur. Sadəcə olaraq bizi, dövlətimiz hər şeyi verir, ev verilib. Mən Sosial Müdafiə Nazirində İctimai Şuranın üzvüyəm. İndi bunu ola bilsin ki, çox adamlar bilməsə də, mən orada müəyyən tədbirlərdə olam, yaxından tanış olam. Çox gözəl işlər görülür. Siz bu yaxınlarda Rəqəmsal İnnovasiyalar Mərkəzində oldum. Çox gözəl gələcəkdə qazi və şəhid ailələrimiz, eyni zamanda bütün əhalimiz üçün, əziyyət çəkməməsi üçün, inşallah biz olan tanış olmuşuq, keçirilədə çox gözəl işlər görülür əhalimizin, qazi və şəhid ailələrimizin rahatçılığı üçün. Çox gözəl işlər görülür. İnşallah ki, yəqin ki, bundan bağlı əhalimizin də, qazi, şəhid ailələrinin hamısının məlumatı olacaq.
Hazırda qapısını döydüyüm ananın 3 oğlu evladı var. 44 günlük vətən müharibəsi zamanı ortancıl oğlu Samirlə kiçik oğlu Ayaz döyüşlərə qatılıblar. Samir sağ-salamat evə qayıdıb, amma Ayazın şəhid xəbəri gəlib. Anası Xalidə xanımın dediyinə görə Ayazı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən çağırdıqları zaman sevinərək gedib. Ayın 4-ü, axırıncı dəfə saat 12-də zəng elədi. Mamam məndən narahat olma, mənim başqa yerə aparırlar, orada ola bilər ki, işıq olmaz. Danışmasam narahat olmayın. O, bizi qadışı bilmirdi bu getdiyin, deməmişdi ki. Samirə deməmişdik. Ortancıl qardaşı. Bəli, ortancıl qardaşı deməmişdik. Orada olduğuna görə deməmişdik. Getdi, ayın 4-ü, axırıncı danışığı oldu. Ondan sonra səsi gəlmədi heç vaxt. Amma narahat olma. Onsuz da bizə gələnin iki yolu var. Onun telefonda da dedi o sözü. Bizə gələnin iki yolu var. Sonra səsi gəlmədi. Haradasa 19-19-7 axtarışa başladıq. Heç arada adı çıxmırdı, çox narahat edirdik. Yəni, bizə arxan edirlər ki, ölməyib sağdı. Heç arada adı yoxdur, işçinlər siyasının adı yoxdur. Bu şəhid olanların yəni, adları olurdu. Bunlar deyirdilər ki, yoxdur orada adı. Yanında döyüş yoldaşları ayın 6-sı günü şəhid olub, Nirtiyalda qalıb, 24-ü götürdülər. 24-ü götürdülər, ayın 1-i bizə təhvil verdilər. Yəni, o qədər özünə güməmli, nə bilim, başqa cür uşaq idi. 3 uşaq, 2 uşaq biri idi, o başqa cür idi. Yəni, şəhid olduğuna görə demirəm, kim deyirsə deyir ki, şəhid olduğuna görə bu təriflənir, yox. Yəni, eşidən bilən hamısı elə deyir. Həmin günü dostları ilə danışır, gedirəm müharibəyə, əlimdə bayraq gəlcəm. Evli idi? Xeyr. Evlidir, bəs istədiyi qız, nişanlı falan? Yox, nişanlısı yoxdur. Yox, elə bir tanımadığımız olarsa da, varsa da öz ürəyində var idi. Yəni, belə bildiyimiz yox idi, yox. Həmiş, bir-iki dəfə də demişdim, Ayaz evlən, Samir evlənmir, sən evlən. Mama deyir, onsuz da şəhid olacaq. Mən adım çəkiləndə hər yerdə sizə yol verəcəklər, buna fəxr edirdi. Deyirdim ki, müharibə yoxdur, nə şəhidlik danışırsan Ayaz. Yəni, gelib gəldiyinə şükür edirdim ki, yəni, getdi əsgəriyə gəldi, çox fərh edirdim ki, yəni, heç nə olmadı buna. Yəni, hər anda onun ağzında idi o söz. İki uşağım var, iki evladım var, heç birinin ağzından çıxmayıb o söz. Ki, mən əsgəriyə gedəcəm, şəhid olacam. Amma bu deyirdi həmişə. Xəlilovlar ailəsi əslən Ucar rayonundandır. 20 ilə yaxındır ki, Bakıya köçüblər. 3 il bundan əvvələdək kirayə mənzildə yaşayıblar. Xalidə xanım ortancıl oğlu Samirlə birlikdə şəhid olan övladı Ayaz Xəlilovun adına dövlət tərəfindən ona verilən evdə yaşayır. Orada şəraitiniz necə idi? Burada necədir vəziyyət? Şükür Allaha. Yox, yaxşıdır. Şükür Allaha. Prezidentimiz gördüyünüz kimi ev tikib. Yəni, bizə verilib şəhidlər ailələrinə. Gördüyünüz kimi bu fəsunu heç nə eləməmişik evə. Yəni, nə təri veriblərsə, eləncinədir. Kombisi var, qazı, işığı, hamısı şotcuqla, şəraitlə. Burada nə işlə məşğulsun? Bir işləyirsinizmi ya oğlunuz? Oğlum işləyir, bəli, oğlum işləyir. Mən də işləyirəm. Mən dövlət işi deyil, özəl işlərdə. Evdə oturanı çox adam beyni. Şəkillərlə danışır. Başım qarışır. Bir də görsən, televizora baxırsan, bir də görsən ki, fikrin getdi. Düzdür, heç vaxt yaddan çıxan şey deyil. Amma çölə çıxanda, ailəyə adam görəndə, onda biraz özü yığışdırırsan, biraz ağlayırsan, evdə oturub ağlayırsan, bilirsən ki, kimsə gələndə özü yığışdırırsan ki, uşaq gələcək, göz yaşımı görməsin uşaq. Ayaz şəhid olandan sonra 10 gün izacı verdilər. 10 gündən sonra apardılar, təzədən yenə qaytardılar ki, qardaş şəhid olub, müharibədə iştirak edə bilməz. Deyən, bundan da nə soğular, qoy ikisi evlad olmasın. Yəni, çox sağ olsun dövlətimiz, yəni onu nəzərə aldılar onları. Ki, evladın biri şəhid olub, qoy bu heç nə olmasın buna. Qaytardılar, Ayaz şəhid olandan sonra qayıtdı dalına. Suqovşanın azad olunması uğrunda döyüşən və yaralanan Kamil Cəbrayılov da ziyarət etdiyimiz ailələr sırasındaydı. Kamil oktyabrın 25-də sol tərəfindən snayperlə vurulub. Nəticədə qabırğa sümüyü sınıb. Ağır yaralandığından ordu sıralarından tərxis olunub.
Sizə 50'lik təyin olunub da? Bəli, bəli, 50'lik təyin olunub. Üçüncü qrupa 50'lik təyin olunub. Nəyə əsasəndir? Sizdə qabırğan qırılması yoxsa? Bəli, bəli, bu qabırğaların qırılması, sol kümü, sümüğün qırılması bu ilə bağlı, yəni ki, veriblər mənə üçüncü qrupa. Əvvəllər sirədə qalmışsınız. Mənim yoldaşımla yaşayan bir oğlumdur. Müharibədən əvvəl də siz evli idiniz? Hə, evli idi, bəli, evli idi Qızılə qəsəbəsində. Heç nə, elə müharibədən gələndən sonra gəldilər bir ildən yuxarı ki, ucu burada qaldıq. Cənab Prezident İlham Əliyev, yəni ki, ev bizə təhvil verdi bizə bura. Gəlmişdi bura. Elə ev sizə təhvil verilən kimi köçmüsünüz? Ev təhvil verildi, harusa bir 15 gündən sonra, yəni ki, burada qazları zadlı ucu hamısını bıraxdılar, ucu ışığı zadlı suyu bıraxdılar. Ondan sonra ucu evdəki aynalarımı götürdüm, köçdüm bura ucu. Başqa belə evlə bağlı heç bir problem yoxdur, yəni hər şey qaydasındadır. İlin iki arasında Sosial Xidmətlər Agentliyi tərəfindən müharibə əlilliyi olmuş şəxslərin və şəhid ailələrin mənzil təminatı həyata keçirilməkdə davam etdirilmişdir. Bu müddət ərzində 500 nəfər müharibə əlilliyi və şəhid ailəsi mənzillərlə və fərdi evlərlə təmin olunmuşdur. Ümumiyyətlə, post-müharibə dövründə bu kateqoriyada olan şəxslərdən 5000 nəfəri mənzillərlə və fərdi evlərlə təmin olunub. Ümumiyyətlə, uzun illərdir bu proses həyata keçirilir. Bugünə kimi 13800 müharibə əhli və şəhid ailəsi mənzillərlə təmin olunub. Bu ilin sonuna dək 1500 nəfərin mənzillərlə və fərdi evlərlə təminatı nəzərdə tutulub ki, bu proses davam etdiriləcək və ilin sonuna kimi qeyd etdiyim kimi ən azı 1500 nəfər müharibə əhli və şəhid ailəsi mənzillərlə, fərdi evlərlə təmin olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən istifadə olmayan mənzillər satışa çıxarıldı. Bunun üçün Nazirliyi tərəfindən xüsusi portal yaradıldı və portal vasitəsilə satış həyata keçirilir və bu satışdan əldə olunacaq gəlirlər digər bölgələrdə mənzil növbəsində olmuş imtiyazlı şəxslər üçün mənzillər alınıb veriləcək. 2021-ci ilin yanvar ayında Cənab Prezidentin müvafiq sərəncamı ilə mənzil növbəsində də yerli icra hakimiyyət orqanlarında mənzil növbəsində dayanmış müharibə əhlilər və şəhid ailələrin mənzil təminatının həyata keçirilməsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılmışdır. Bu sərəncam çərçivəsində 2021-2025-ci illərdə bu proses həyata keçirilməsi nəzərdə tutulub. Artıq qeyd etdiyim kimi, bu müddət ərzində 5000 nəfər imtiyazlı şəxs mənzillərlə, fərdi evlərlə təmin olunub və digərlərində 2025-in sonuna kimi mənzillərlə təminatının həyata keçirilməsi nəzərdə tutulub. Bu sərəncamdan başqa, Cənab Prezident 2022-ci ilin dekabr ayında artıq bu sərəncama da dəyişiklik elədi. Bu sərəncam əsasən artıq 2021-2022-ci illərdə də mənzil növbəsində dayanılmış imtiyazlı şəxslər mənzillərlə təmin olunacaqdır. Ötən dövrə nəzər salsaq, ümumilikdə 13800 mənzil şəhid ailəsi üzvləri və müharibə əhlilərinə təqdim olunub. Hazırda da bu proqram davam etdirilir. Bu isə mənim sizə obyektivdə çatdırdığım sonuncu informasiyaydı, amma realda xəbər axını davam edir.